Yaponiya hökumətinin maliyyə dəstəyi ilə həyata keçirilən layihələrlə və görülən işlərlə yaxından tanış olmaq üçün bu ölkənin Azərbaycandakı səfiri Tereyuki Katori Gəncədədir. Şəhərin tarixi, mədəniyyəti, iqtisadiyyatı və müasir infrastruktur layihələri haqqında məlumatlandırılan diplomat yüksək səviyyədə olan iki tərəfli əlaqələrin müxtəlif sahələri əhatə etdiyinə diqqət çəkib. Yaponiya hökuməti hər il Azərbaycanda müxtəlif sahələri əhatə edən 11 layihə həyata keçirir. Bu layihələr səhiyyə, su təchizatı, təhsil, idman və digər sahələrə əhatə edir. Gəncə Yaponiya hökuməti tərəfindən Azərbaycanda ən çox layihə icra olunan şəhərdir. Biz burada bugünədək 15 layihə reallaşdırmışıq. Layihələr əsasən yerli icra orqanları tərəfindən bizə olunan müraciətlər əsasında həyata keçirilir. Gələcəkdə də yeni layihələrin icrası istisna olunmur.